Şəki Cəza Çəkmə müəssisəsində ilkə imza atılıb. Kompüter kurslarını bitirən 29 məhkuma sertifikat təqdim edilib. Abdullayev Rüstəm Arif. Müəssisədə məhbusların asudə vaxtlarının səmərəli təşkil istiqamətində bir sıra işlər görülüb. Məhbusların bilik və bacarıqlarının təkmilləşdirilməsi üçün kitabxana və kompüter kursları təşkil olunub. Həftənin demək olar ki, 2-3 günü məhkumlar burada işləyir. Eyni zamanda onların biliklərinin təkmilləşdirilməsi üçün burada kompüter savadının təmin olunması üçün də otaqda yaradılmışdır. Ona görə də mən məhkumlar adından bu işi təşkil edildiğine göre dövlətimizə şəxsən müəssisənin rəhbərliyinə öz təşəkkürümü və minnətdarlığımı bildirirəm. Cəza çəkmə müəssisəsində həftədə 3 dəfə Word, Excel, PowerPoint proqramları üzrə kompüter kursları keçirilir. Müəssisənin kitabxanasında 2000 ədədə yaxın müxtəlif janrlarda kitablar var. Eləcə də elektron kitabxana məhbusların ixtiyarındadır. Cəza çəkdiyim müddətdə əldə etdikləri peşələr, yəni şəhadətnamələr aldıqları gələcəkdə onların normal həyatda yaşaması üçün yəqin ki, elə hesab eləyirəm ki, müsbət rol oynayacaqdır. Müəssisə rəhbərliyinin sözlərinə əsasən, məhbusların gələcəkdə sivil həyata adaptasiya olması üçün digər kursların açılması, peşə sahələrinin yaradılması da nəzərdə tutulub. Sevda Rəsulqızı, Rasim Salehli, İlkin Əlibəyov, Şəki.